Hər vaxtınız xeyir. Bugünkü dərsimiz bir hədlənin çoxhədliyə vurulmasıdır. Bu mövzuda elə tapşırıqlar var ki, köhnə kitabda yoxdur. Görünür kitabda olmayıb, təzə kitabda olan mövzuları, bu, tapşırıqlarını burda sizə başa salıram. Demə 4-cü tapşırıq köhnə kitabda yox idi, təzə kitabda var. Ona görə də indi 1-ci tapşırığı həll elə məktəbdən götürəm. Burdakı vurmaları vurub açıram. a na a-ya vuranda a kvadratı çıxılsın ab - çıxılsın yenə ab - çıxılsın b-nin kvadratı bərabərdir. a kvadratı qalır. 2 dənə burada mənfi ab var. Ona görə də -2ab yazıram - çıxılsın b-nin kvadratı. 2-ci tapşırıqda yenə vurmaları vurub açsam 3 a na a-ya vuranda 3a-nın kvadratı çıxılsın 3ab. Sonra bunları vuran da çıxılsın 2ab olur. Bir dənə də çıxılsın 2b-nin kvadratı bərabərdir. 3a kvadratına oxşar toplanan yoxdur. Bunlar içisi oxşardırsa, içisi birdə olur Mənfi -5ab və çıxılsın 2b-nin kvadratı olduğu kimi qaldı. 3-cü tapşırıqda vuruq atsam xx kvadratını vuranda x³ - 2x + x + x-in kubu çıxılsın, 2 -2. Üstəcəl, ikiz, üstəcəl, x-i mənfi x-ə e vuranda çıxılsın x-in kubu. Burada x kubları istilaf edir, qalır mənfi 2 x üstə x, bunun da cavabı eləyir menfi x. Dördüncüsünü yazsam, vurub açıram 3 x x-ə e vuranda 3 x-in kvadratı, 3 x-i mənfi 2-yə vuranda 6 x. Bunu da çıxmayan əzərə mötəzən açsam olur, çıxılsın 3 x kvadratı, x. 3 x kvadratlar burada is istilaf edir, mənfi 6 x-dən də x-in eləyir 7 x. El 7X. Beşincisi, 3a kvadratı çıxılsın 5ə vuramsa olur 3 a kvadratı çıxılsın 15 üstəgəl 2ni də o bir mötərizəyə vuranda 2 çıxılsın 2a-nın kvadratı bərabərdir 3a kvadratından 2a kvadratını çıxanda qalır a-nın kvadratı 15 ilə də -15 ilə də müsbət 2ni elib -13 Bənə hələ 6-ncısı qrupu atsam 3x kvadratı çıxılsın 3xy + 3xy + 3y-nin kvadratı bərabərdir. Burada -3xy ilə müsbət 3xy islah gedir. Qalır 3x kvadratı + 3y-nin kvadratı. Köhnə kitabda olmayan tapşırıqlardan biri də 7 nömrəli tapşırıqdır. 7 nömrəli tapşırıq da bayaqsa olduğu kimi, deməli, vuruq açıb mötəzərləri. Oxşar toplamları islahələmək lazımdır. 3a-nı 1-ə vuranda olur 3a, çıxılsın 3a-nı mənfiyə vuranda -3a-nın mənfi kvadratı çıxılsın, bunu da buna vuranda 6a-nın kubu çıxılsın. Sonra burada -2a bulara vururam. -2a + 4a-nın kvadratı + 6a-nın Xoşdur, bəravəd. İndi bunları vurub açandan sonra oxşar topluları islah etsəm, bunlar islah gedir. Sonra <coughs> baxıram burda nə var. 3a var, bir dənə də 2a var. 3a-dan 3a-dan 2a-nı çıxanda qalır deməli a. 3 mənfi 3a kvadratı, müsbət 4a kvadratı, buda eləyir müsbət a-nın kvadratı. Burda bir də nə baxım vurub. 3a-nı ay vuranda 3a, 3a-nı ay vuranda -3a, 3a-nı buna vuranda 6a kubu. Bunu vursam 2 yox. 2a-nı 3ə vuranda -6a eləyir. Bunlar vuranda müsbət 4a kvadratı, bunlar da vuranda müsbət 6a-nın kubu. İndi düz oldu. Deməli burda yenə bunlar islah getdi. 3a kvadratı ilə 4a kvadratı 1 mənfidir, 1 müsbət olur müsbət a kvadratı. Öbərində də e, deməli a olanlarımızda 1 budur, biri də budur. Bundan da bunu çıxanda mənfi 3a qalır. -3a + a-nın kvadratı. Pis diqqətli olmaq lazımdır burda işarələrdəcə. Bunları vursam eləyir 10xy - 6x-in kubu - xy + 6x-in Xubdur. 3-cü bütövcəyə vurub açıramsa 3xy - 3y-nin kvadratı. Burada vurub açandan sonra indi oxşar toplumları islah edirəmsə. Deməli, -6x³ ilə müsbət 6x³ islah gedir. 10xy-dən bunu çıxanda qalır 9. 9-un da üstünə 3 gələndə qalır 12xy. Və bir dənə də burada çıxılsın y³-ün oxşar toplanan yoxdur. Bu da elə olduğu kimi qalır. Üçüncüsü. Qrupu açıram. Yenə 12a-nın kubu + 12a-nın kvadratı + 12a. Sonra -a-nı ikinci mötərizəyə vururam. -12a-nın kubu, müsbət a-nın kvadratı, -2a bərabərdir. 2a kublar burada islah olur. 12a kvadratı ilə a kvadratını toplayanda eləyir 13a kvadratı. 10a ilə -2a-nı toplayanda eləyirəm, müsbət 10. 4-üncüsü. 8a-nı mötərizəyə vururam, olar 8a-nın kvadratı çıxılsın 8ax. 2-inci ilə 2a-nı bunlara vurursam -8a-nın kvadratı -2ax. Sonra bunları vururam -6a-nın kvadratı + 6ax =. İndi oxşar topluları islah etsəm burada 8a kvadratından. Deməli 6a kvadratıdır. Bir dənə də burada -8a kvadratıdır. Bu müsbətləri bir islah etsəm bir dənə tək qalır burdur. -6a-nın kvadratı. Sonra müsbət 8 -8 bu da -2.3-ü yerdə -10 eləyir. Bir dənə də burada müsbət 6 varsa bunu çıxanda eləyir 4ax. Bu da oldu 7-ci tapşırıq. 8-ci tapşırıqda deyir, eyniliyi isbat edin. Eyniliyi isbat elənmək üçün sol tərəfi vurub açıb oxşar toplamları islahl edərək sağ tərəfin alındığını görsək, deyərik ki, həqiqətən də islahl edilmiş oldu. İndi burda bunu vurub açsam, olur 6x - 3y - 4x + 12y - x - 3y. Deməli, Qabaqda həm salonda vurub başladım. Qabaqda mənfi varsa, yəni mənfi 1 var. Onu da mənfiyə vurub, yəni mənfiyə nəzərə mütəzərləri açdım. 6x-dən 4x çıxanda qalır 2x, x-dən də x çıxanda qalır x. Sonra -3y -3y-i birdə -6y eləy. Burada da müsbət 12y varsa, bununla da toplayanda eləy müsbət 6y. Deməli, həqiqətən də so sağ tərəfi aldıq, solu sadələşdirərək deməli, eynilik isbat olundu. Bu birincisi idi. İndi ikincisini baxaq. Yenə vurub açıramsa -15x-in kvadratı + 5x + 6x-in kvadratı + 6x - çıxılsın bunları vurarsam -x + 9x-in kvadratı = Deməli 6x kvadratı ilə 9x kvadratı 15x kvadrat eləyir müsbət. Burda da -15x kvadratı var deyə demə bu x kvadratların hamısı islağ olunur. Sonra qaldı bunların cisini toplayanda 11x, 11x-dən də x çıxanda qalır 10x. Yenə də sağ tərəfə aldıq, deməli eynili isbat olundu. Növbəti köhnə kitabda olmayan, yalnız səhifə kitabda olan 22 nömrəli məsələyə baxaq. Şəhərdən 90 kilometr sürətlə avtobus yola düşdü. Deməli bu 90 kilometr sürətlə avtobus yola düşüb və 2 saat gedir. 2 saat gedəndən sonra bunun ardınca sürəti saatda 110 kilometr olan ikinci mini avtomobil yola düşür. Və bunlar gəlir, burada hardasa bir yerdə görüşürlər. İndi bu birinci avtomobil görüşənə qədər 90-ı vururam 2-yə, 180 kilometr bu yol gedəndən sonra diye çatdı bura. Bura çatanda bu burdan davam eləyir. Bu ikincisi də burdan gəlir buna çatır. Ona görə də deməli birinciyin getdiyi yolu göstərirəm, deməli belə. 90 vurulsun 2 üstə gəl T zamanda gedirsə, ikisi bir yerdə yazaq T zaman. T zamanda bu 90 ilə nə qədər gedər? 90T. Deməli birinciyin getdiyi məsafə bu qədərdir. İkincinin getdiyi məsafə amma 110-u 110-u vurmalıyam T-yə, yəni 110-la gedib T zamanda, ikisi də T zaman gedib, əvvəlcədən 2 saat getdiyini bu əvvəlcədən yazmışdı. Deməli, o oldu, birincinin getdiyi yolun, ikinciyin getdiyi yol isə bir-birinə bərabərdir bu oldu bizim tənliyimiz. 90-ı 2-yə vura bilər 180 = 110T-ni yazıram, 90-ı da keçirirəm bu tərəfə çıxılsın 90T. 110-dan da 90T çıxanda qalır 20T. Burdan da T-ni tapmaq üçün 180-ı bölməliyəm 20-yə. 180-i 20-yə böləndə 9. Deməli, ikinci avtomobil çıxdığından 9 saat sonra gedib birinci avtomobilə çatır. İndi bizdən soruşulur ki, şəhərdən hansı məsafədə minik avtomobil avtobusa çatdı? Deməli, 9 saatdan sonra çatıbsa və hər saatda 110 kilometr yol gedirsə, 9 vurulsun 110 bərabərdir 990 kilometr məsafədə gedib avtobusa çatmışdır. Bu oldu 22-ci məsələ. İndi 22-ci məsələyə baxaq. 23-cü məsələdə deyir: "İki ədədin cəmi 1260-dır." 23. Cəmi 1260-dırsa, birinci ədədi mən x götürürəmsə, ikinci ədədimiz olar 1260 - x. Sonra deyir: "Birincinin 3 faizi, birincinin 3 faizini tapanda vururam 100-də 3-ə, ikincinin 4 faizinə bərabərdir. İkincini də vurmalıyam 100-də 4-ə." Deyir ki, bunlar bir-birinə bərabərdir. Tənliyi qurdumsa, əvvəlcə hər tərəfi 100-ə vurum ki, məxrəcdən qutaram. 100-ə vuranda burada olur 3x = Burada 100 ilə bu 100 ixtisar gedir. Qalır 4 vurulsun 1260 vur 4 -sın 4x. Bu 4x-i bu, bu tərəfə keçəndə eləyir 7x = 1260 vur 4. Buradan da x-i tapmaq üçün bu hasilə, yəni 1260 vurulsun 4-ü bölməliyəm 7-yə. Bərabərdir. Bulağı ixtisar eləsəm 12-də 7 olar. Bir dəfə qalır 5. 56-da da 7 olur. 8 dəfə bir dənə də 0-ı yazıram, 4-ü də vururam buna. Bu da eləyi 0 32. 3 yadda, 4 üçdə yadda. Deməli 720. 1-ci ədəddə x götürmüşəmsə, deməli x = 720. 2-ci ədəddə 1260 - 720 götürmüşəm. Onu da hesablasam 0 4 6-dan 2 çıxanda qalır 4. 12-dən də 7-ni çıxanda qalır 5. Deməli, ədədlərdən biri 720, biri isə 540 ədədləridir. İndi e, növbəti məsələ 24, yenə də bu köhnə kitablarda üç yoxdur. İki ədədin fərqi axı mən cəmi deyirdim, indi fərqi deyir. 24. İki ədədin fərqi 540-dır. Azalanın 7%-i ilə çıxılanın 25%-i əzalanın e, 7% çıxılanın 25%-nə bərabər. Deməli, ədədlərimizin biz belədir. x - y = 540. İndi burada bir dəyişənlid tənli, iki dəyişənlid tənliyi həll eləyə bilmədiyimizə görə burdan x-i tapaq. Deməli, əzalanımız x-dir, çıxılanı da yazaq belə əzalan x, çıxılan y. İndi x olduğu üçün məqam alır. İndi burdan y-i tapmaq üçün nəharacam mən? x-dən 540-ı çıxmalıyam. Deməli y-nin yerinə də yazıram x - 540. Həm azalanı, həm də çıxılanı işarə etdim. İndi də azalanın 7%, yəni x-in 7%. x vurulsun %7. Çıxılanın 25%-nə bərabərdir. Bərabərdir x - 540 vurulsun 25%-nə. % -inə. 25. Hər tərəfi vururam 100-ə, kəsirdən qurtarmaqdan ötür. Kəsirdən qurtarmaqdan ötür, 100-ə vuranda bu yüzləri ixtisar gedir, qalır burada 7x bərabərdir. Burada da yüzləri ixtisar gedir. 25-i də mötərizənin içinə vursam, 25x - 540 vurulsun 25. 25x e, x-lər bir tərəfə, 540 çıxılsın. 540 vurulsun 25-i keçirirəm sola. Bu tərəfdə də olur. 25x - 7x. 25x-dən də 7x çıxanda qalır 18x. X-i tapmaq üçün də 540 vurulsun 25-i bölməliyəm 18-ə. Burada ixtisar gedir, qalır 30. 30-u da 25-ə vuran da eləyir 75. Deməli mən azalanı x götürmüşəm. Onu da belə alıram ki, azalan 75. Yox, bir dənə də burada 30-un 0 var, ha, hə, 750. Azalanımız oldu 750 çıxılanımız oldu. X - 540, yəni x-i 750 tapmışamsa, 750-dən də 540-ı çıxıram. Bu da elə 210. Azalanımız 750, çıxılanımız 210 oldu. Qalan tapşırıqların hər li köhnə kitablarda da var idi. Onları da çəkmişdim. Hələlik bu qədər. Sağ olun.